Salam, bugün Çinarın şikayəti şeirini oxuyuram. 5-ci sinif ədəbiyyat kitabındandır. Dindi yol üstündə qoca bir çınar. Şairim, sənə bir şikayətim var. Bu qoca dünyanın şahidiyəm mən. Kölgəmdə dincəlir hər gəlib gedən. Bağçalar gül açır yaş torpağımda. Quşların adı var hər yarpağımda. Mən bu yer üzünə gələndən bəri olmuş budaqlarım hava səngəri. Kötüyüm dünyanın sirri ilə dolu. Dolanmış başıma karvanlar yolu. Başımda oynamış min boranlı qış. Sanma ki qüdrətim, gücüm qalmamış. Bax, ayrılmamışam öz kötüyümdən. Qəhrəman bir elin timsalıyam mən. Bir kəs inciməmiş sakit dilimdən. İnsana yaxşılıq gəlir əlimdən. Yayda kölgəliyəm dağlardan sərin. Yaylağı olmuşam biçinçilərin. Silmişəm onların alın tərini. Sonra dinləmişəm can dəftərini. Ağır səfərlərə çıxan bir nəfər. Tükənmək bilməyən uzun gecələr. Sığınmış qoynuma sözü var kimi. Örtmüşəm üstünü çadırlar kimi. Bəzən də kükrəyib əsəndə külək. Coşub varlığımda polad bir ürək. Qalın şaxlarımın xışıltısından. Zövq alır dünyanın şöhrəti insan. Bəzən də bir sərin axşama yaxın. Ətəkli çöllərdən hey axın axın. Qalxan dolaşalar qaqqıldaşaraq. Dərələr keçərək, dağlar aşaraq. Başımın üstündə dövrələr vurur. Bir yerə sıxlaşıb məclislər qurur. Bəzən də canlanır gündüzün səsi. Yığışır kölgəmə uşaq dəstəsi. Baxdıqca böyüyür gözümdə insan. Çəkdiyim ağrılar çıxır yadımdan. Fəqət deyirlər ki, yoldaş mühəndis məni bir arxasız, yurtsuz, kimsəsiz zənn edib planı almışdır ki, mən indi çıxmalıyam öz kötüyümdən. Demək, qalmayacaq məndən yadigar. Ancaq mühəndisə bir sualım var. Ömründə bir şitil, bir budaq belə mühəndis əkmişmi barı əli ilə? Ki, məni bu boyda çinarı birdən qoparmaq istəyir durduğu yerdən. Mən bu şikayəti duyduqca dərin, dedim ki, haqlısan, qocaman çınar. Bizdə təbiətə zülm edənlərin nə insan duyğusu, nə də haqqı var.